Pazarı zorla idare etmirlər, dostlar. Ay hörmətli hakimiyyət nümayəndələri. Bazar dəyənəklə idarə olunmur. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Ümid Partiyasının başqanı İqbal Ağazadə deyib. Partiya başqanı dövlətin yalnız rəqabət mühiti və bərabər şəraitin yaratmaq öhdəliyi olduğunu bildirib. Dövlətin ən azı 2 illik taxıl ehtiyatı olmalıdır. Dövlət bunu saxlamalıdır. Və taxıl 10 illərlə qalır. Vətəndaşa belə gəlməsin ki, 2 illik taxıl saxlamaq çox çətin bir şeydir. 10 illərlə ambarlarda qalan taxıllar var ki, bunlar xüsusi maddələrlə saxlanılır və istifadə olunur. Bugün Almaniyada da belədir, Amerikada da belədir, başqa ölkələrdə belədir, vaxtilə Sovet dövlətində də. Bu cür bazarda problem yaranan kimi, idxalda problem yaradan kimi xarici ölkələr, ambarda olan taxıldan bazara dövlət məhsul təklif edir. Hansı qiymətə? Köhnə qiymətə, aldığı qiymətə. Və taxılın qiymətinin qalxmasına icazə vermir. Lazım olanda gətirə bilirlərsə, bazar qiymətləri ilə gətirir, gətirə bilməyəndə yerli təkliflər olur. Hakimiyyət bu artımı durdura bilmir. Başa düşürsünüz, hakimiyyət bu artımın qarşısını ala bilmir. Hakimiyyət bu artımın qarşısını alsa, məcburdur subsidiyanı davam etdirsin. Subsidiyanı davam etdirmək üçün də büdcədə o vəsaiti yoxdur. Çünki iqtisadiyyatın idarə olunmasını düzgün təşkil eləyə bilmir. Bu qədər açıqdır. Deyirəm ki, çörəyin qiymətinin qalxmasının tək səbəbi var. Subsidiya verir. İndi subsidiya vermir. Subsidiyanı dayandıran kimi qiymət qalxdı. Və əsaslandırmağa çalışır ki, dünya bazarında 53.8%, 31.3% illərlə və aylarla fərqində qiymət artımı olub baş verib taxıldı. Baş vermişdi, qiymət niyə qalxır? Niyə qalxmırdı, dayanırdı? Çünki subsidiya verirdi. Çünki sən zorakili yolla bazar idarə etmək istəyirsən. Bazarı zorla idarə etmirlər, dostlar. Ay hörmətli hakimiyyət nümayəndələri, bazar dəyənəklə idarə olunmur. Sən bunu bu qiymətə sat deyə bilməzsən, biznesmenə, iş adamına, müəssisə rəhbərinə deyə bilməzsən. Sən sadəcə düzgün rəqabət prinsipinin formalaşdırılmasını və bərabər şəraitin yaradılmasını təşkil etməlisən ki, onun əsasında bazarda tələb və təklif düzgün formalaşsın. Sənin vəzifən bundan ibarətdir, başqa şeydən ibarət deyil. Sən zorən qiyməti qaldır, zorən qiyməti endir deyə bilməzsən kimsəyə.